Son zamanlar ölkəmizdə fəaliyyət göstərən avtomobil klubları maraqlı tədbirlər həyata keçirməklə yay günlərini daha da mənalı edirlər. Bu klublar fərqli prinsiplər əsasında yaranır, lakin əksər halda bu prinsip hər hansı avtomobil brendinə olan ümumi maraqdır. Bu baxımdan ən fəal klublardan biri Changan klubdur. O klub ki, ilin hər fəslində gerçəkləşdirdiyi yadda qalan yürüyüşləri ilə tanınır. Yürüyüşlərin əksər marşrutları ölkəmizin gəzməli görməli yerləri, tarixi abidələrini əhatə edir. Ötən həftə baş tutmuş yürüyüş də qədim Lağıc dağlarına oldu. Ənənə üzrə startdan qabaq klub üzvlərinə xüsusi geyim və papaqlar hədiyyə olundu. Avtomobillər klubun simvolikası ilə bəzəndi. Əlbəttə, startdan öncə xatirə fotoları çəkildi. Lağıca çatan kimi qonaqlar komfortlu oteldə yerləşdirildi və nahardan sonra xüsusi dəvət olunmuş bələdçinin müşayiəti ilə Lağıcın tarixi yerləri, muzeyləri ilə tanışlıq başladı. Şam yeməyindən sonra keçirilən toplantıda qonaqlara klubun yaranması, məqsədi və gələcək tədbirləri barədə məlumat verildi. Daha sonra qonaqlara Changan şirkəti, onun nailiyyətləri və istehsal prosesi barədə video materiallar nümayiş etdirildi. Ertəsi gün səhər yeməyindən sonra bələdçinin müşahidi ilə və atların köməyi ilə klub üzvləri və media nümayəndələri Lağıc dağlarına yola düşdülər. Burada Lağıc şəlaləsinin yaxınlığında çayın kənarında qonaqlar üçün piknik təşkil olunmuşdu. Piknikin yüksək səviyyədə keçməsi üçün hətta peşəkar aşbazlar da dəvət olunmuşdu. Nothing's ever what we expect, but they keep asking where we go next. All we're chasing is the sunset, come on mind on you, doesn't matter where we are. Beləliklə, Changan klub Lağıc səfəri ilə öz tarixinə daha bir parlaq səhifə yazdı. Kluba gələcək işlərində də uğurlar arzulayırıq. We'll cover names as the sun goes down.